İndi ise size güzel bir musiqini təqdim edəcəyik. Adətən deyirlər ki, musiqi alətdə, nəğmə isə dildə ifa olunur. Və bəzi ifaçılar haqqında danışarkən həm də onu vurğuluyurlar ki, musiqi həmin ifaçının barmaqlarında dil açmışdı deyirlər. Və doğrudan da belədir. Bax, həmin sənətkarlardan biri görkəmli qaboy ifaçımız Kamil Cəlilov olub. Kamil müəllimin ifası və onun gözəl yaradıcılığı haqqında danışarkən biz ilk növbədə Zəminxarəni xatırlayırıq daha çox. Xüsusən də 20 yanvar hadisələrinin il dönümündə Şəhidlər Xiyabanından yayımlanan bax o səs radio dalğalarında, televiziya ekranlarında səslənərdi. Amma Kamil Cəlilovun yaradıcılıq sferası çox geniş idi. Ondan soruşanda o həmişə bildirirdi ki, mən Azərbaycan dəranələrindən tutmuş bəstəkarlarımızın gözəl nəğmələrinə qədər ifalar etmişəm. Geri gəlmişkən, maestro Niyazi də Kamil Cəlilovun sənətinə yüksək qiymət verərdi. Eləcə də görkəmli xanəndəmiz, müğənnimiz Rubabə Muradova Kamil Cəlilovun sənətini çox sevərdi. Hətta ona demişdi ki, mən öləndə məzarımın önündə elə bir seyqah çalarsan ki, bir ki onda məni behişdə yola salmış olarsan. Və sənətkarın bu vəsiyyətini Kamil Cəlilov böyük ürək ağrısı ilə həyata keçirir. Hətta o mərasimdə iştirak edənlər bu məqamları ürək ağrısı ilə xatırlayırlar. Kamil Cəlilovun yaradıcılığı təkcə onun solo fəaliyyəti ilə bitmir. O həm də Gülarə Əliyevanın rəhbərliyi ilə Gedan Ulduzu ansamblinin solisti kimi də, müşayiçisi kimi də diqqəti cəlb edən fəaliyyəti olub. Demək olar ki, həmin ansambl bir çox tədbirlərdə, konsertlərdə, Azərbaycanımızın müxtəlif bölgələrində gözəl çıxışları ilə yadda qalıb. O ki, qaldı onun elə ifa etdiyi Azərbaycan təranələrinə. Açığı, həmin ifaya qulaq asanda sanki Kamil Cəlilov öz ifası ilə tamaşaçını, dinləyicini qarış-qarış Azərbaycanın müxtəlif bölgələrini, rayonlarını, şəhərlərini gəzdirmiş olur. Gəlin birlikdə qulaq asaq.